Reala baxırsınız, bir müddət öncə yaxın saatlarda məlumat yayıldı ki, Bakıda 5 nəfərin meyti tapılıb, Səbari rayon ərazisindəki fərdi yaşayış evində. Hal-hazırda həmin yaşayış evinin qarşısındayıq və dünən 5 nəfər burada bu evdə meyti tapılan şəxslərin artıq bugün adları açıqlandı. Belə ki, Atilla Əliyev, Lətif Əliyev, İnkişaf Allahverdiyev, Şakir Allahverdiyev və Natiq Səfərovun mənzildən meytlər tapılıb və hazırda prokurorluq əməkdaşları hadisə yerindədirlər və hadisə yerində belə deyək, dəqiq incələmələr aparırlar. İlkin məlumatlara görə hadisəyə səbəb qaz sızması olub və soyadlardan da məlum olduğu kimi qohum olublar həmin gecə evdə olanlar və ehtimal olunur ki, bir nəfər isə ustadır, qeyd edilək ki, evdə yaşayış evində hazırda təmir gedirmiş. Hələlik bizdən bu qədər hadisənin təfərrüatları barədə realdan məlumat əldə edə bilərsiniz.